Xəbər verdiyimiz kimi, şəhid Səbuhi Əhmədovun qardaşı Sənan Əhmədovun yayılan videosu ilə bağlı dövlət qurumları hərəkətə keçib. Artıq Baş Prokurorluğun hadisə ilə bağlı açıqlamasında videonun araşdırılacağı və təqsiri müəyyən ediləcək şəxslərin məsuliyyətə cəlb ediləcəyi bildirilib. Videonun Müdafiə Nazirliyində lentə alındığı deyilsə də, Nazirlik məsələ ilə bağlı açıqlamasında sosial şəbəkələrdə paylaşılan məlum foto və video görüntülərin onlarla heç bir əlaqəsi olmadığını qeyd edib. Görüntülərin sosial şəbəkələrdə necə yayılması ilə bağlı müzakirələr səngimir. Videonu Facebookda ictimailəşdirən tanınmış bloger Həbib Müntəzir məsələyə aydınlıq gətirib. O bildirib ki, görüntünü Kirill T News Telegram kanalından götürüb, lakin daha sonra kanal bağlanıb. Video Telegram kanallarında yayılmışdı və mən də oradan götürmüşəm, qınamışam. Telegramdakı kanalın adı Kirill T News. Söz-söhbət yayılan kimi kanalı private etdilər, deyə Həbib Müntəzir qeyd edib.